Bu il Azərbaycandan Bolqarıstana ixrac ediləcək qazın həcmi bu ölkənin illik sərfiyyatının 55%-ni keçəcəyi gözlənir. Bu fikirləri Bakıda keçirilən Azərbaycan-Bolqarıstan biznes forumunda İqtisadiyyat Naziri Mikhail Cabbarov bildirib. Nazir qeyd edib ki, Bolqarıstan Azərbaycanda istehsal olunan yaşıl enerjinin Gürcüstan vasitəsilə Avropa İttifaqına tədarükü layihəsində maraqlıdır. Bolqarıstanın energetika naziri vəzifəsini icra edən Vladimir Malinov isə Bakı ilə Sofia arasında hava əlaqələrinin açılmasının əməkdaşlığın möhkəmləndirilməsi üçün mühüm töhfə olduğunu deyib. Bu il Azərbaycandan Bolqarıstana ixrac ediləcək qazın həcminin bu ölkənin illik sərfiyyatının 55%-ni keçəcəyi gözlənilir. Biz müəssisələrimizi daha sıx əməkdaşlığa sövq etməyə çalışırıq. SOKAR keçən il Bolqarıstanda rəsmi olaraq təmsil olunmağa başlayıb. Azərbaycan enerji məhsullarının, əsasən də təbii qazının Bolqarıstana ixracını davam etdirir. Eyni zamanda Bolqarıstan Azərbaycanda istehsal olunan yaşıl enerjinin Gürcüstan vasitəsilə Avropa İttifaqına tədarükü layihəsində maraqlıdır. Biz qərara gəldik ki, Azərbaycan-Bolqarıstan hökumətlərarası komissiyasının növbəti iclasını bu il iyulun əvvəlində keçirək. Azərbaycan ilə Bolqarıstan arasında əlaqələr müxtəlif sahələrdə fəal inkişaf edir və iyun ayında Bakı ilə Sofia arasında hava əlaqələrinin açılması bu əməkdaşlığın möhkəmləndirilməsi baxımından böyük əhəmiyyət daşıyır.